Bugünkü mövzumuz Bizans və Slavyanlar haqqındadır. Bizans imperiyası haqqında 6-cı sinfdə siz məlumat əldə etmisiniz. Bilirsiniz ki, 395-ci ildə Roma imperiyasının parçalanması nəticəsində Qərb torpaqlarında paytaxt Roma olmaqla Qərbi Roma imperiyası, Şərq torpaqlarında isə paytaxt Konstantinopol olmaqla Şərqi Roma imperiyası meydana gəldi. Bunu da bilirsiniz ki, 476-cı ildə Yadelilə hücumlarını davam gətirə bilməyən Qərbi Roma imperiyası süqut etdi. Qərbi Roma imperiyasından fərqli olaraq Şərqi Roma imperiyası isə orta əsrlər mərhələsinə dağınıqlığa məruz qalmadan vahid şəkildə qədəm qoydu. 6-cı əsrdə Bizans imperiyasının ərazisində slavyanlar yürüş etdi. Bu tarixdə xalqların böyük köçü adlandırılan prosesin tərkib hissəsi idi. Slavyanların Bizans ərazisində məskunlaşması xalqların böyük köçü adlandırılan prosesi başa çatdırırdı. 6-cı əsrdə Bizans imperiyası özünün çəkilmə dövrünü keçirirdi. Bu dövrdə Bizansda bir sıra iri şəhərlər vardı ki, bunların sırasında Korint, Antiokhiya, Beyrut, İskəndəriyyə və digər şəhərlərin adlarını qeyd edə bilərik. Şəhərlər sənətkarlıq və ticarət mərkəzləri idilər. Həmin dövrdə Bizans imperiyasında elə sənət sahələri vardı ki, bu sahələr haqqında Avropalıların məlumatı belə yox idi. Bizans imperiyasında inkişaf etmiş sənət sahələri çərçivəsində biz Yun və ipay parça istehsalını, saxta qabların hazırlanması, şüşə istehsalı, papir istehsalı və s. sahələri misal göstərə bilərik. Bizans coğrafi mövqe baxımından əlverişli bir məkanda yerləşirdi. Avropanı Asiya ilə birləşdirən bir coğrafi məkanda qərar tutmuşdu. Bizansın paytaxtı Konstantinopol Qızıl Çörpü adlandırılırdı. Avropa ilə Asiyanın birləşdiyi bir yerdə yerləşdirən Konstantinopol həm şərqlə, həm də Avropa ilə ticarət əlaqələrini saxlaması üçün Əlverişli bir şəraitdə yerləşirdi. Şərq ölkələri ilə ticarətdə Azərbaycan, Çin, Hindistanla ticarət əlaqələri daha sıx xarakter daşıyırdı. Bizansda imperator hakimiyyəti güclü idi. Buna imkan verən isə Bizans imperiyasının zəngin xəzinəyə malik olması idi. Zəngin xəzinənin hesabına Bizans imperatoru güclü ordu və donanma saxlayırdı. Lakin Bizans imperiyası tez-tez qonşu xalqların və dövlətlərin hücumlarına məruz qalırdı. Avarların, slavyanların, ərəblərin hücumlarından sonra Bizans imperiyasının ərazisi xeyli kiçildi və onun nəzarəti altında Kiçik Ayça və Yunanıstan qaldı. 11-ci əsrdə Bizans imperiyası ərazisinə Səlcuq Türkləri yürüş etdi. Türkləri özləri üçün təhlükə bilən Bizans imperatoru kömək üçün Papa, Roma papasına müraciət etdi. Roma papası Bu ərazilərdən Türkləri qovmaq adı altında 1-ci səlib yürüşünü təşkil etdi. Müvəqqəti də olsa Türklərdən bu əraziləri geri alsalardı, buna baxmayaraq Bizans imperiyası ərazisində daxili ziddiyyətlər kəskinləşdi, imperiya böhrəmə vuruldu. Tezliklə Roma papası ilə Bizans imperatoru arasında münasibətlər kəskinləşdi və 4-cü səlib yürüşünün hədəfi Bizans imperiyası oldu. Bu yürüşdən sonra Bizans imperiyası Tənəzzülə uğradı, əvvəlki qüdrətini itirdi. 14-15-ci əsrlərdə Bizans imperiyasının qonşuluğunda olan Osmanlı dövlətinin hüyüşlərinə davam gətirə bilməyən Bizans imperiyası 15-ci əsrdə süqut uğradı. Qeyd elədik ki, Bizans imperiyası ərazisində məsünlaşan tayfalar sırasında slavyanlar da vardı. Slavyanlar tarixə mərkəzi və şərqi Avropada yaşayırdılar. Onların sərhədləri qərbdə Elbaçay, şərqdə Dniyep Şimalda Baltik dənizi, cənubda Qara dəniz və Dunay çayı ilə həmsərhəddi idi. Balkan yarımadasında Yunanıstanda məskunlaşan slavyanlar itimallar şəklində yaşayırdılar. Bizans imperiyası ərazisində yaşayan slavyanlar tezliklə Bizans ordusunda xidmətə də götürülürdülər. Slavyanlar üç qrupa bölünürlər: cənub slavyanları, şərq slavyanları Qərb slavyanları. Cənub slavyanlarına misal olaraq biz bolqarları, serbləri, xorvatları misal göstərə bilərik. Şərq slavyanları isə Ukraynlar, Belaruslar və Ruslardır. Qərb slavyanları isə Çexlər, Poliaklar və Slovaqlardır. Slavyanlar ehtisadiyyatma quruluşunda yaşayırdılar, əkinçiliklə məşğul olurdular. Əkinçilik yanaşı onlar bir sıra sənətkarlıq sahəsində məşğul olurdular. Xüsusilə də onlarda silah istehsalı Eləcə də saxsı qabların istehsalı geniş yayəturdı. 9-10 əsrlərdə slavyanlarda ilk dövlətlər meydana gəlməyə başladı ki, bu dövlətlər fidal dövlətləri idilər. Və ilk fidal dövlətlərindən biri Şərq slavyanlarında Kiev dövləti oldu. Kiev dövləti ərazisinə görə geniş olmasına baxmayaraq daxilən möhkəm deyildi. Natural təsərrüfatın hökmran olduğu bir şəraitdə knial xılar geniş torpaqlar ələ keçirirdilər və Həmin torpaqlarda iri şəhərlər salınırdı ki, bu şəhərlər getdikcə böyüyür və həmin knyazın nəzarəti altında olurdu. Beləliklə, natural təsərrüfatın hökmranlığı şəraitində ki, knyazlığın da parçalanma baş verdi və ayrı-ayrı knyazlıqlar Kiev knyazına tabe olmaqdan boyun qaçırdılar. 13-cü əsrdə Rus torpaqlarını monqollar yürüş etdilər və Qızıl Ordunun əsləyinə düşdülər. Tədricən Qızıl Ordu da əsliliyi formal xarakter daşıyırdı. Sadəcə Rus kn yazıları bu əsliliyi vergi verməklə bildirirdilər. Və daha sonrakı dövrlərdə isə Rus torpaqlarında Qızıl Ordunun hakimiyyətinə son qoyuldu. 3-cü İvanın dövründə Moskva ətrafında Rus torpaqlarının birləşdirilməsi prosesinə başlanıldı və bu proses daha da sürətləndi. Rusiyada kəndlilərin vəziyyəti daha ağır idi. Onlar torpağa təhkim olunmuşdular, boyarların, yəni fiadaların ixtiyarı olmadan torpaqlarını təhkidə bilməzdilər. 4-cü İvanqrozdun dövründə 1533-1584-cü illərdə o mərkəzi hakimiyyəti gücləndirmək üçün bir sıra tədbirlər həyata keçirmişdi. Boyarların hakimiyyətini məhdudlaşdırmışdı və xarici siyasətdə ərazisini genişləndirmək məqsədi ilə bir sıra yürüüşlər etmişdi. 16-cı əsirdə Türk xanlıqları olan Qazan və Həştarxan xanlıqları 4-cü Ivan dövründə işğal olundu. 16-cı əsrin sonlarında isə Sibir xanlıığı da Rusiyanın tərkibinə birləşdirildi. Beləliklə 16-cı əsirdə Rusiyada mərkəzləşdirilmiş dövlət yaranmışdı. 10-cu əsirdə Qərb slavyanlarında da dövlət meydana gəldi. Qərb slavyanlarında yaranan ilk dövlət Çexiya dövləti idi. Ki, onun paytaxtı Praqa idi. Praqada sənətkarlıq, ticarət geniş inkişaf etmişdi və Avropanın ən iri şəhərlərindən biri sayılırdı. 10-cu əsrin ortalarında Polşada I Balislavın başçılığı ilə Polşa dövləti yarandı. O bütün torpaqları Polşa torpaqlarının öz nəzarəti altında birləşdirdi və beləcə tarixə İgid Balislav adı ilə daxil oldu. Bələəklə biz bu gün sizinlə Bizans imperiyası, slavyanlar haqqında məlumat əldə elədik. Evdə slavyanlar haqqında, eləcə də Bizans dövləti haqqında əlavə məlumatlar oxuyursunuz. Mətnin sonundakı tapşırıqları cavablandırırsınız. Bununla yanaşı əlavə test toplusundan istifadə edə bilərsiniz və test toplusundakı tapşırıqları da yerinə yetirə bilərsiniz. Bələliklə siz əlavə saytlardan, internetdən və dərslikdən, testlərdən məlumatlar toplamaqla bu gün keçdiyimiz mövzu haqqında biliklərinizi bir daha möhkəmləndirə bilərsiniz. Və sizə bu sahədə uğurlar arzu edirəm.